بسم الله الرحمن الرحيم. والعاديات ضبحا فالموريات قدحا فالمغيرات صبحا فأثرن به نقعا فوسطن به جمعا إن الإنسان لربه لكنود وإنه على ذلك لشهيد وإنه لحب الخير لشديد أفلا يعلم إذا بعثر ما في القبور وحصل ما في الصدور إن ربهم بهم يومئذ لخبير. Mərhəmətli və rəhimli Allahın adı ilə. And olsun tövşiyə-tövşiyə qaçan atlara, and olsun nalları ilə daşlardan qığılcım qoparan atlara, and olsun süb çağı hücum edən atlara, and olsun toz qopardan atlara, and olsun qoşunun içinə girən atlara, Həqiqətən, insan Rəbbinə qarşı çox nankordur. Əlbəttə, o özü də buna şahiddir. Həqiqətən, o var dövləti çox sevir. O bilmirmi ki, qəbirlərdə olanlar təkrar dirildilib çıxardılacağı zaman, qəlblərdə olanlar aşkar ediləcəyi zaman, o gün Rəbbi onlardan xəbərdardır.